Kanalımıza müraciət edən Samir Quliyev bildirir ki, o 2020-ci ilin noyabr ayında Ağstafadan Bakıya gələrkən Ford markalı avtomobilinin onun qarşısına çıxması səbəbilə yol nəqliyyat qazası keçirib. Qəza səbəbilə avtomobilində olan vətəndaş vəfat edib, şəxsi ağır yaralanıb. Uzun müddətli müalicə prosesindən sonra hələ də yataq xəstəsidir. Deyir ki, vəziyyəti ilə bağlı əlillik təyin edilməsi, sosial müavinət alması üçün adiyyatı qurumlara müraciət etsə də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Onu 11-ci ay 2020-ci ildə Bakı şəhərinə qayıdarkən, Ağstafadan Bakı şəhərinə qayıdarkən Qırlı kəndini keçəndən sonra, yəni Ford markalı avtomobil stresimə mənim yoluma çıxarkən məni vurdu çıxdığına, yəni orada heç bir qaçırtmağa imkanım olmadı. Vurdu və atdı məni, şimdi çox zərbə udarla dəydi, maşınım tamamilə tullantı oldu. Yəni əmələ gəlmədi avtomobilim. Uşaq idi, heç nə onun sürücülük vəsiqəsi var idi, nə bir şey, yəni belə bir şey oldu. Onun yanında bir nəfər yaralandı. Mənim özümün yanımda olan insan rəhmətə getdi. Mənim qılçalarım, hər iki qılçam omamdan aşağı bütün qırıq-qırıqdı. Məni götürdülər elə bilir, mənim dostum elə bilir həmin vaxtı özünü yetirdi. Mənim maşının içindən çıxartdı. Ona kimi dəkin elə bilir polislər zadından töküldü, gəldi. Məni skoriya qoydular, çıxartdılar, skoriya qoydular və məni götürdülər qazaq diagnostikaya. Qazaq diagnostikaya götürdülər, şey orada mən özümdən getmişəm, mən özümdə olmamışam. Elə bir mənə orada qazan deyilən aparat var, ona salıblar. Həmin dostum Zülfüqar adında olan, həkimə yaxınlaşıb ki, həkim bunun necə məsləhət bilirsiniz, yəni şeyləməyə qayıtdığı üçün, bu da qayıtdığı qardaş. Yəni görürəm ki, bunu çox maraqlanırsınız, yəni buralıq deyil, bunu götürə bilirsiniz, Bakıya götürün. Nəsə, həmin gün də mən Qazaxda qalıram, mənim başardıqları şeyi eləyiblər. Diz qapağım qırılıb, 6 yerə bölünüb diz qapağım. Hələ də əyağım beləcə də qalxır əlir. Və səlam, başqa əyağımı tərpətmək yoxdur. Sol ayağımda bütün dəmirlərin içində idi. Mən getdim rayona, təzədən buradan balinsədən çıxandan sonra gəldim burada, Bakıda qaldım. Məni elə bilir, ayın 11-i günü, 10-u günü hadisə oldu, Qazaxda diagnostikada mənə yardım elədilər. Dedi, mümkündür, təzədən Bakıya bir neçə yerə elə bilir, mənim slim kamı çəkib göndərdilər və qəbul eləmədilər. Şimdi biz başarısız dönük. Təzədən mənə City Hospital qəbul elədi. City Hospital qəbul elədi. Təzədən buranın skorusu. Məni gəldi Qazaxdan götürdü, gətirdi buraya. Dedi, ancaq öz maşınımızla, öz həkimimizlə. Gəlmişəm Gəncədən çıxandan sonra mən özümü itirmişəm yəni. Qan axmadan necə? Mən orada vallahi indi həkim deyə sistem asmışam, sizə xəbərin olub, bu həqiqətən xəbərim olmuyor sistemlə, bir də qan zad vurublar yolda. Nəsə gətiriblər Bakıya mənə City Hospital çatdırandan sonra mənə elə bir aparata yenə qazana salıblar, orada şey, mənə həmin günü mənə şey eləmədilər. Əməliyyat eləmiblər, məni şey, reanimasiya otağına yerləşdiriblər və mənə təzədən 6 litr səhər eləmirəmsə qan alıb, təzədən qan vurublar. Sabahı günü ayrılmışam, elə özümə biraz gəlmişəm. Sonra mənə apardılar bir də şeyə, qazanın içinə salmağa şirəndə. Orada o ki, Allah, necə oldu, nə tər oldu, narkoz verdilər, özümdən getdim. Mənə dedi, həkim dedi ki, gəzməyin olacaq. Gəzməyin olacaq, intihası necə olacaq, çəliklənmi və yaxud da ki, nə bilim, biraz gəzib ərəbasından mı yəni, gəzəcəksən, yəni belə bir şey intihası dedi, bu büsur olaraq səndə şey, yəni ömürlük, yəni bu sənədir. Büyük gündə ki, həkim, ayda bir dəfə həkimə gedirəm və gedirəm həkimə, həkimdə baxırlar, yəni mən düz deyil, belə maşına minə bilmirəm. 2
2 nefer oradan, 2 nefer ortadan, 2 nefer buradan. Pastelde meğer götürürler. Zanım sadesi indi daha yani son 2 aydı yani 2 defa gitmişim yani bir yere olubdu pastelde götürdüm. Ondan kaba yani, yani bu bir ilde yani her ayda bir defa yer olurdu ayda 2 defa özlerine skor maşınlar gelip apardı. Tek skor yani buradan apar getirmeye 200 manat pul verirdim. Tek skor ya. Ben de skor ya ben tek yok devlet skoru özlerinin şahsi skorusu da Balinsa'nın skorusunu. Siz inanın ki ben oradan 600 manatla çıkanda dedim Allah sana böyle şükürler olsun çünkü ben 600 manatla bugün çıktım. Yani her oraya gidince 800 manat, 1000 manat, 1200 manat ne bileyim çıkırdı. Ondan beri yani ben nasıl bunlar bu yaklara rayonda ben Balinsa'da ben skoru çağırdım. Ben bir defa apardılar, silim kayıladılar Aksafa'da. Ondan sonra oradan hekimlere zaten beni görsettiler. Dediler ki valla bu stasyonel bu hasta olmalıydı. Yani mümkünatı yoktu. Orada da hekimler ev şeraitinde kaldım. Ondan sonra ben senetlerimi verdik şeye. Fiteka. Yani pensiya zaten benim görevmeyi. Her de dereceye göre istedik ki yani 50 grubunu şeyleyek. Oradan da yani bana geldiler, baktılar, ne formadayım, tepene bilmirəm. Yani həmin ki, yani bundan da beter idi, ne söhbət yoktu. Şimdi şükür Allah'a. Yani geldiler, baktılar, ne lazımdı, indi o sənətler de var burada. Yani o Balinsa'nın sənətlerdi, həkimler, hamısını şeyle gönderdik, gönderdikler fitikte Bakı şəhərinə. Bakı şəhərinə gönderdiler, ben de önce demirəm, həkim müalicəsi nəzərdən, önce oradan geldim Bakı'dan buraya, buraya. Buradan həkimə getdim, geldim. Hemen bir yerde oturmuştum, bir de gördüm, mesaj geldi ki, bu əllər bərpasından. Mənim telefonuma atqaz gəldi, 50-yimə görə. İndi nə əsasını bilmirəm ki, nə əsasından. Nəsə getdim oraya, buradan uşaqlar yenə köməkləşdilər, mənim bir firqon maşın, bagaja qoydular, nəsə bagajda da getdim oraya. Uşaqların özü də dalımla gəldilər, orada nəsə lazım olanda küçürməyə, nəyə, nəsə. Orada da, valla belə baxdım həqiqətən, canını qoyan, qanını qoyan qazilərimizə baxmırdılar. O anda qalamam. Maşın içində belə qalmışam. Nə yaxınlaşan yox, nə mağrı, bəli, nəsə yaxınlaşdılar. Apardılar oraya, hə, gedin şey, tərzənin sizin ayağınızdan dəmir çıxandan sonra güyəşib baxacaq sizin dərəcənizə. Yəni, mən büyük günə kimi nə sosial ola bilirəm, nə 50 dərəcə. Yəni, mənə sivortadan, o, mənə vuran tərəfin sivortasından gəldi ki, qardaşlar, maşını yəni, smara yararsızdır deyən, sizə 5000 manat maşına görə pul ayıram. Halbuki mənim maşımın qiyməti 15000-dir. Yəni, mən nə sivortadan indiyənə kimi pulum almışam, nə üstürəm, sosialdan mənə kömək var, nə canım sizə desin, 50 dərəcəmini mənə veriblər ki, 3 mat, 5 mat olmasa dava dərmanımı mən köməkliyə eləyim. O da yoxdur, heç bir yerdən də gəlirim yoxdur. Bir atam, bir anam, bir qardaşım var. Yəni, onlar da pensioner adam. Yəni, orada özlərinə mi baxsınlar, atamın özü ürək xəstəsidir. Öz dava dərmanını zorla görür. O insan öz ürək dərmanını almayıb, ancaq mənə köməkliyə eləyir ki, balam ayağa qalsın. Saska kimi torpaq almışdım, onu da satdım. Heç nəyim qalmayıb. Heç bir şeyim, satılası bir şeyim yoxdur ki, mən nə belə özümü müalicəmə. Mənim də yenə deyirəm ki, fizioterapiya lazımdır, masaj lazımdır, canım sadəsin, əməliyyatlarım. 4 dəfə əməliyyat olmuşam, 4 dəfə narkoz almışam. Hələ bu ruji bir də narkoz alasıyam. Çox istəyərdim ki, Mehriban xanıma müraciət edəyəm. Yəni, mənim durumla əlaqədar. Necə?
Erdal Heydar Aliyev fondunun özüne müracaat edelim. Vice prezidentimiz, biriniz hanımı, Erban hanıma müracaat edelim ki, yanıma hansısa bir yardımcılık göstersin devlet tarafından. Meseleyle bağlı vətəndaşın qeydiyyatda olduğu Ağstafa rayonunda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Ağstafa rayon şöbəsi ilə əlaqə saxladıq və ekspert komissiyasına müraciət etməli olduğumuz cavabını aldıq. Həmçinin mənə ekspert komissiyasına müraciət edin, bizim idarəyə yox. Qrupaya biz baxmırıq. Daha sonra Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi ilə əlaqə saxladıq. Suallarımızı sözü gedən agentliyin İctimaiyyətlə Əlaqələr şöbəsinin müdiri Tural Qurbanov cavabladı. Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin nəzdində fəaliyyət göstərən rehabilitasiya mərkəzləri sırf əlilliyi olan şəxslər üçün nəzərə tutulub. Əgər bir vətəndaşın əlilliyi varsa, yəni 50 dərəcəsi müəyyən olunubsa, ona 50 dərəcəsi verilibsə, həmən vətəndaşın hər biri o imtiyazlardan istifadə edə bilir. Yoxdursa, vətəndaş ilk növbədə tibb müəssisəsinə yaxınlaşmalıdır və 50 dərəcəsi alması ilə bağlı müraciət eləməlidir. Məhz müraciəti qeydə alındıqdan sonra artıq məsələnin ikinci tərəfinə bizim agentlik baxır. Bu reabilitasiya 50-nin təyinatıdır. Onların reabilitasiyası bu qanunvericiliklə Nazirlər Kabinetinin müvafiq qərarına uyğun olaraq həyata keçirilir. Yəni o belə deyək, əsasnaməyə uyğun olaraq həyata keçirilir. Yəni qanunvericilikdə belə nəzərdə tutulub. 50 olan şəxslər bizim agentliyin mərkəzində, agentliyin nəzdində fəaliyyət göstərən mərkəzlərdə reabilitasiya keçə bilər.